Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Salam, mən Ağacabaq Əqüdət oğlu, Cəbrayıl rayonu Məzə kəndindənəm. Oktyabr ayında döyüşlərə könüllü olaraq getmişəm. Cəbrayıl Qubadlı Laçın istiqamətində döyüşmüşəm. Və Laçın rayonunda Safiyan kəndində, Güləlikdən Safiyana gedən istiqamətdə yaralanmışam. Noyabrın 8-i. Və sizdən bir xahiş edeyim, yəni mənim bu qəlpələrim, qədəmdə qəlpə vaksinasyonumda 8 qəlpə var. Onun çıxarılması ilə bağlı kömək istəyirəm. Və həm şəhid ailəsiyəm, 93-dən bu vaqonda qalıram. Yəni, yaralarım da gün-gündən ağırlaşır, şişir. Yəni, lazım olan orqanlardan xahiş edirəm ki, yəni mənə bu barədə kömək eləsin.